Regionların 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının birincinin yekunlarına dair konfransda Prezident İlham Əliyevin bu sahəyə xüsusi diqqət ayırması onu deməyə əsas verir ki, bu ildə sosial islahatlar dövlət siyasətinin prioritetlərindən olacaq. Xüsusilə əhalinin sosial xidmətlərə əlçatanlığının təmin edilməsində mühüm rol oynayan dost mərkəzlərinin sayının artırılması planlaşdırılır. Mərkəzlərinin yaradılmasında məqsəd ilk olaraq vətəndaş məmnunluğunun təmin edilməsidir. Elə bunun nəticəsidir ki, bugün Dost Mərkəzi il ərzində 100 mindən çox vətəndaşa xidmət göstərir. Burada vətəndaşlarımız üçün əmək, məşğulluq, əlillik və sosial təminat olmaqla bir pəncərə prinsipi ilə ümumilikdə 132 xidmət fəaliyyətdədir. Fəaliyyətə başlamasından qısa müddət keçsə də, dost mərkəzlərinə gündən-günə müraciətin sayı artır. Bu isə əhalinin xidmətlərdən məmnunluğunun göstəricisidir. Mən 50-yəm, gəlmişəm buraya istirahətə, putyovka almağa, dincəlmək üçün Lənkərana. Sağ olsunlar, ətqaz eləmədilər, yazdılar, indi məni yola saldılar. Pensiya kartını itirmişdik, ona görə müraciət elədim. Ümumiyyətlə, xidmətdən razısınızmı? Xidmət mən hələ, valla, asan xidmətdə dolmuşam. Belə xidmətdən kim razı ola bilməz? Nayabr ayından işdən çıxmışam, gəlmişəm ki, təzədən mənim pensiyamı təzədən hesablansın. Bəli. Xidmət necədir? Razısınız mı agentliyə xidmət? Razıyam, razıyam. Hər şey yaxşıdır. İndi dedilər ki, bildirişdə verəcəklər. Vətəndaşlara dayanıqlı və operativ xidmət göstərən dost mərkəzlərində əlilliyi olan şəxslər üçün də hər cür şərait yaradılıb. Mərkəzlər gün ərzində təxminən 300-400 nəfərə xidmət göstərir. Bu xidmətlər arasında elektron, proaktiv xidmətlər də yer alır. Növbəti addım olaraq müavinətlərin, digər yerdə qalan müavinətlərin proaktiv qaydada həyata keçirilməsi ilə bağlı həm qanunvericilikdə, həm də müvafiq dövlət qurumları ilə razılaşmalar həyata keçirilir. Onlarda müvafiq məlumatları əldə edərək proaktiv qaydada xidmət həyata keçirə bilək. Bu il ərzində də 15 növ arayışın elektronlaşdırılması planlaşdırılır. Bu imkan verəcək ki, artıq nazirlik sistemində olan hardasa bütün növ arayışları elektron formada əldə etmək imkanı olsun vətəndaşların. Və bu gün ölkə üçün vacib əhəmiyyət kəsb edən sosial infrastrukturun yaradılması istiqamətində görülən işlər sırasında yeni dost mərkəzlərinin istifadəyə verilməsinin planlaşdırılması təsadüfi sayıla bilməz. Bu il sosial infrastrukturla bağlı önəmli addımlar atılacaq. Onlarla məktəb, tibb müəssisəsi tikilib təmir ediləcəkdir. Və dost mərkəzlərinin yaradılması daha geniş vüsət alacaq. Artıq iki mərkəz keçən il istifadə verilib və ümumiyyətcə 30-dan çox dost mərkəzinin yaradılması nəzərdə tutulur. Hazırda dost mərkəzlərində həmçinin funksional yardımçı və notariat xidmətlər müxtəlif bankların şöbələri fəaliyyət göstərir. Ümumilikdə vətəndaşlara 115 birbaşa funksional, 17 yardımçı xidmətlər təqdim olunur. Ən çox pensiya ilə bağlı, ən çox sosial müavinətlə bağlı bizə müraciətlər daxil olur. Xidmətlərimizin proaktiv formada olunması üçün böyük işlər görürük. Yəni, artıq vətəndaş evdən çıxmadan, heç bir mərkəzə gəlmədən ona lazım olan məlumatı əldə edə biləcək. Kreativliyi, təşəbbüskarlığı, innovativ düşüncə tərzi və müasir dünya görüşləri ilə qoşulduqları fəaliyyətə yeni nəfəs verən könüllülər də dövlət başçısının tapşırığı əsasında burada fəaliyyət göstərirlər. Təsadüfi deyil ki, Gənc Dost proqramı üzrə hazırda mərkəzlərdə 40 könüllü çalışır. Onların arasında əlilliyi olan şəxslər də var. Dost mərkəzlərində gənclərlə yanaşı yaşlı nəslində könüllülük fəaliyyətinə imkan yaradılıb. Burada pensiya yaşına çatan şəxslərin aktiv həyat tərzinin təmin olunmasına dəstək məqsədi ilə Gümüşü könüllü proqramı da reallaşdırılır. Nuray Mustafa, Urfan Əliyev, Xəbərlər.